Bilirsiniz də, süfrə başında çörək qırıntıları olanda müstəhəbdir ki, insan onu ovuculayıb yesin. Biz bunun fərqinə varmırıq, qədim kişilər çox eləyirdi. İndi də restoranlar, şadlıq evləri, israflar, tör-töküntülər, yedi doydu vur dağıdılar. Artıq bu mədəniyyəti əlimizdən alıb qədim kişilər oturardı süfrədə. Biz görmüşük böyük ustadlarımızdan. Yemək, məsələn, yedilər, nuş elədilər, çörəyin qırıntısına hörmətsizlik eləməzdi. Yığardı ovucuna, onu yerdi. Böyük ruzinin qapısının açılması elə həmin çörək qırıntılarından asılıymış. Xəbəriniz varmı dostlar? Bilmirik. Böyük ruzi qapının açılması insanın üzünə, süfrəsində cəmləşmiş çörək qırıntılarına qarşı hörmətindən asılıymış. İndi həmin şey orucun haqqında da bir öz mənasında var. Necə? Bir şiddət sizə üz verdisə buyurur. Hədisini oxuyum icazənizlə. İza nəzələt bir rəculi ən-nazilətu əviş-şiddə fəlyəsum buyurur. Əgər içinizdən bir kişiyə, bir insana ağırlıq və şiddət üz gətirdisə, bilmirəm hansı məqamda, hansı imtihanda, nə üçün bilmirəm, adamına görə dəyişər. Birində maddi olar, birində cismi olar, birində başqa şey olar. Bir şiddət üz gətirdisə, qəm, şiddət, ağırlıq çöktüsə sizə, deyir, oruç tutun. Həmin o çörək qırıntılarını yiyib, ruzi qapıları açıldığı kimi, deyir, oruç tutun. Şiddətiniz oynam gedər aradan. Biz bunu eləyirikmi?